Hud suresinin 1. ayəsində Allah Taala deyir, bu kitab möhkəm kitabdır. Quranın möhkəm olmağından, möhkəm və mütəşabih Quran üçün Quran-ı Kərim Ali İmran surəsində bir hissəsi möhkəm, bir hissəsi mütəşabih. Zümer suresinin 23. ayəsində deyir ki, bu Quran mütəşabih kitabdır. Onu mütəşabih kimi bütövlükdə. Amma Ali İmran suresinin 7. ayəsində deyir ki, bu kitabın bir hissəsi möhkəm, bir hissəsi mütəşabihdir. Sonra orada gözəl izah verir ki, deyir ki, təfriqə, fitnə yaratmaq istəyən insanlar Quranın mütəşabih olan ayələrindən yapışacaqlar. Ali İmran suresi. İndi yenə də sual ortaya çıxır. Allah bir yerdə deyir, Quran möhkəmdir. Bir yerdə deyir, mütəşabihdir. Ayələrlə dəqiqliyin Hud suresinin 1. Zümer suresinin 23. ayəsinə, Ali İmran suresinin də 7. ayəsində deyir ki, bu kitabın bir hissəsi möhkəm, bir hissəsi mütəşabih. İndi yenə də deyirəm, hədis yox, Quranla deyək ki, burada zidd olan ayələr var. Məsələn, zahirən baxanda. Bunu Quranla necə izah eləyə bilərik biz cəmaata? Yəni, həmən insanlara sualım budur, mənim buradan.